Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində gözəl bir şəxsi evimizin təqdimatındayıq. Evimiz 3 sotda inşa olunub. Gördüyünüz kimi evimiz şəxsi tikilidir. Evimizin həyətinə rahatlıqla 3-4 maşın yerləşir. Evimiz kürsülüdür. Əziz izləyicilərimiz, gördüyünüz kimi beləncə bir yerdir. Evimiz gördüyünüz kimi elə kürsülü, pləkandır. Pləkan başında belə gördüyünüz kimi sanitar və sancır qovşağı. Buradan daxil oluruq evimizin içinə. Koridor sistemi də izləyicilərimiz. Koridorun solunda beləncə bir mətbəxdir. Mətbəx mebelinə qədər var. Bu bir yataq otağıdır. Yataq otağı çox genişdir. Sağa daxil oluruq. Beləncə bir qonaq otağıdır. Əziz izləyicilərimiz, gördüyünüz kimi qonaq otağı da çox genişdir. Bu da ikinci yataq otağıdır. Evimiz tam əşyalı çıxıb satışa. Qiymət 55 min manata deyilir. Real alıcıya gözəl bir endirim olur. Bu ev kimə maraqlıdır, buyursun səhifədəki nömrə ilə əlaqə saxlasın.